Əvvəla biz səni salamlayırıq Arzum. Biz bir müddət öncə sizin məktəbinizdə olmuşduq. Məktəb bizə öz sinifinin yaxşı oxuyan istedadlı və bacarıqlı şagirdlərini bizə vermişdi. Onların içində sən də varsan. Təbrik edirik, uğurların daha da bol olsun inşallah. Biz səni yaxından tanıyırıq Arzum. Sən də özünü təqdim elə, səni izləyən digər sinif yoldaşlarının, məktəb yoldaşlarının da səni yaxından tanısınlar. Mən Mingəçeviş Şəhəri Baxşarış Xəliyev adına tam orta məktəbin 6 sinifində oxuyuram. Adım Niyaz qızı. Çox gözəl. Arzum, böyüyəndə nə olmaq istəyirsən? Hansı peşəyə sahib olmaq istəyirsən? Müəllim olmaq istəyirsən. Çox gözəl. Niyə görə müəllim olmaq istədin? Bu öz istəyin idi, yoxsa valideynlərin istəyinə olmaq istəyir? Öz istəyimdi, çünki müəllim olanda məndən sonraki uşaqlara bilik öyrətmək istəyirəm, layiqli övlad yetişdirmək istəyirəm. Çox gözəl. Bəs sən bu peşəni, bu sənəti özvə hansı müəllimə baxaraq seçdin ki, mən də böyüyəndə məhz bu müəllim kimi şagirdlərə gözəl dərs keçəcəm, yaxşı dərs keçəcəm, onun kimi nümunəvi müəllim olacaq? Mən sinif rəhbərim İradə müəlliməyə. İradə müəlliməyə. Çox gözəl. Biz də İradə müəlliməyə burada salamlayırıq. Çox sağ olunuzu deyirik. Tək İradə müəlliməyə yox, İradə müəllimənin timsalında bütün müəllimlərə öz çox sağ olunuzu deyirik, təşəkkürümüzü bildiririk. Çünki bizim əlimizdən tutub yazı yazmağı öyrədən də, bizim əziyyətimizi çəkən də valideynlərimizdən sonra müəllimlərimiz olur. Bəs hansı dərslər xoşlayırsan məktəbdə? Mən Azərbaycan dili, İngilisdir. Çox gözəl. Bəs buradan səni izləyən digər şagirdlərə, yaxşı oxumayan şagirdlərə nə məsləhət verməlisən, nə tövsiyələrin var? Mən onlara deyirəm ki, yaxşı oxusunlar. Bu bizim gələcəyimiz üçün çox yaxşıdır. Yaxşı peşə sahibi olmaq üçün yaxşı oxumalıdırlar. Bəs buradan bizə, valideynlərinə, müəllimlərinə öz gələcəyin barədə nə söz verirsən? Mən onlara söz verirəm ki, yaxşı oxuyacam və yaxşı layiqli övlad olacam. Layiqli övlad olacaq. Çox gözəl, biz də səni təbrik edirik bir daha. Bəs Arzum, böyüyəndə hər kəsin həyatda bir idealı olur, böyüyəndə ona oxşamaq istəyir. Bəs sənin həyatda idealın kimdir? Kim olmaq istəyirsən böyüyəndə? Mən, yəni kim oxşamaq istəyirsən? Hə, idealın kimdir? Kim olmaq istəyirsən? Hansı valideynlərin məsələn və yaxud hansısa tanınmış bir şəxs? Mən İradə müəllim kim olmaq istəyirsən? Çox gözəl. Bəs biz də öz redaksiyamız adından Mingəçevir şəhəri 6 saat tam orta məktəbin qabacı və nümunəvi şagirdi Zeynalova Arzum Niyaz qızı. Fəxri Fərmanla təltif olunursan, bir daha səni təbrik edirik. İnşallah bu axırıncı yox, axırıncı uğrun olar. Valideynlərinin bizim vətənimizə, belə deyək, vətənimizə bir yaxşı bir övlad olarsan, yaxşı bir vətəndaş olarsan, yaxşı bir müəllim olarsan, valideynlərinin hamının başını həmişə uc edərsən. Təbrik edirik bir daha, inşallah Ali Məktəbə qəbul ol, gəlib onda da çəkiliş aparıb səni təbrik edirik. Sağ ol. Əvvəla biz səni salamlayırıq. Biz Çağdaş Təhsil Redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşuq. Sizin məktəbdən məktəb öz sinifini yaxşı oxuyan qabancı və istedadlı şagirdlərin adlarını bizə vermişdi. Onların içində siz həm də varsan, təbrik edirik. Uğurların daha da bol olsun inşallah. Biz səni yaxından tanıyırıq Əli. Sən də özünü təqdim elə, səni izləyən digər sinif yoldaşların, məktəb yoldaşlarını da yaxından tanısınlar. Mən Sofiya Vəli Mahiroğlu. Mən Mingəçevir şəhər 6 saylı tam orta məktəbin 5-ci sinif şagirdiyəm. Çox gözəl 5-ci sinif şagirdisən Əli. Böyüyəndə hansı peşəyə sahib olmaq istəyirsən? Polis. Polis olmaq istəyirsən. Niyə görə polis? Bu sənin, belə deyək, valideynlərin istəyidir, yoxsa öz uşaqlığı arzun olur polis olmaq, öz istəyidir. Polis olmaq gözəl və şərəfli peşədir, polis peşəsi. Amma yəqin bilirsən də, polis olmaq üçün çox çalışmaq, çox dərslərdə daha da fəal iştirak eləmək lazımdır. Bəs
En çok sevdiğin dersler hansılardır məktəbdə? Azərbaycan dili, ədəbiyyat, dəryəcan. Dəryəcan, çok güzel. Bəs müəllimlər? Göyte, hamısını çok istedim ama en çok Göyte bir de Şəmsi. Ha, o, biz de senin müəllimlerine buradan teşekkürümüzü bildiririk ve senin müəllimlerin timsalında bütün müəllimlere öz teşekkürümüzü bildiririk. Çünkü valideynlerimizden sonra bizim en çok əziyyətimizi çəkən müəllimlerimiz olur. Bəs Əli, herkesin hayatında bir idealı olur. Böyüyəndə onu oxşamaq istəyir, onun kimi olmaq istəyir. Sən ne yaptı idealın kimi? Özüm kimi olmaq. Özüm kimi olmaq istəyirsən, ne yaxşı. Məktəbdə keçirilən hər hansı bir müsabiqələrdə, bilik yarışlarında və idmanlarda nailiyyətlərin var, iştirak etmişsən müsabiqələrdə, etməmişsən. Biz də öz Çağdaş Təhsil Redaksiyası olaraq Mindəçivir Şəhər 6 Sahil Tam Orta Məktəbin Qabalcıl və Nümunəvi Şagirdi Sofiyev Əli Mahiroğlu təhqi fərmanla təltif olunursan, təbrik edirik səni, uğurların daha da bol olsun inşallah. Buradan kamera karşısından diğer derslerine yaxşı okunmaya şagirdlərinə tövsiyə edirsən. Hamız dərslərinizi çox sağır. Çox sağır. Bəs buradan bizə, valideynlərinə, müəllimlərinə nə söz verirsən öz gələcəyin barəsində? Yaxşı oxuyacağıma söz verirsən. Çox gözəl, inşallah böyüyərsən, istədiyin peşəyə də sahib olarsan, onda da gəlib çəkiliş apararaq səndən müsahibə götürərik. Bir daha təbrik edirik, uğurların bol olsun. Sağ olun. Salamlayırıq Zərifə. Bizim növbəti ünvanımız sizin eviniz oldu. Bizim işçilərimiz bir müddət bundan öncə sizin məktəbinizdə olmuşdu. Məktəb öz sinifinin qabalcıl və nümunəvi şagirdlərini bizə vermişdi. Onların sırasında sən də varsan təbrik edirik. Uğurların daha da bol olsun inşallah. Biz səni, belə deyək, sizdə qonaq olduq. Səndən çəkilişdən öncə söhbət elədik. Səni yaxından tanıdıq. Sən də özünü təqdim elə, səni izləyən digər sinif yoldaşların, məktəb yoldaşların, digər həmyaşıqların da səni yaxından tanısınlar. Mən Abdurrahmanova Zərfəyəm. Mən Mingəçevir şəhər təbiət riyaziyyat humanitar liseyində təhsil alıram. Neçənci sinifində təhsil alırsan? 5-ci sinifində. Çox gözəl. Böyüyəndə Zərifə, hansı peşəyə sahib olmaq istəyirsən? İqtidai sinif müəlliməsi. İqtidai sinif müəlliməsi. Haradan yaranıb bu istəyirsən də? İftidai sinifdə. İftidai sinif müəllimindən yəqin ki, baxmışsan, sən də onun kimi iftidai sinif müəlliməsi olmaq istəmişsən. İftidai sinif müəllimənin adı nə idi? İsmailova Qətibə. Qətibə müəllimə. Biz də buradan Qətibə müəlliməni salamlayırıq. Çox sağ ol deyirik ona. Çünki belə deyə valideynlərimizdən sonra bizim əziyyətimizi çəkən müəllimlər olur. Onlara çox sağ ol deyirik və Qətibə müəllimənin timsalını bütün müəllimlərə çox sağ olunuzu deyirik. Bəs hansı fənləri daha çox sevirsən məktəbdə? Riyaziyyat, İngilis dili, Azərbaycan dili. Ha, çox gözəl. Bəs Zərifə, hər kəsin belə deyək, həyatda bir ideal olur. Böyüyəndə onu oxşamaq istəyir, onun kimi olmaq istəyir. Bəs sənin həyatda idealı kimdir? Müəllimə. Müəllimə, hansı müəllimə? Qətibə müəllimə. Çox gözəl. Biz də öz Çağdaş Təhsil Redaksiyası adından Mindəçevir şəhəri Texnik-Humanitar Kolleci liseyin nümunəvi və qabaqcıl şagirdi Abdurrahmanova Zərifə Hafiz qızı biz tərəfindən fəxri fərmanla təltif olunursan, təbrik edirik, uğurların daha da bol olsun inşallah. Sən buradan kamera qarşısından öz müəllimlərinə, öz valideynlərinə, bizə nə söz verirsən gələcəyindən bağlı? Oxuyacağım, çalışacağım və böyüyəndə iqtidai sinifləndirəcəm. İnşallah. Biz də əlimizdən gələn kömək edirik. Nə yaxşı işlər varsa inşallah sizin kimi yaxşı oxuyan şagirdlər üçün eləyəcəyik. Biz də ona söz veririk. Bəs dərslərində zəif olan dərslərini oxumayan uşaqlara nə tövsiyə edirsən burdan? Böyüyəndə peşman olacaqlar. Böyüyəndə peşman olacaqlar. İndidən yəni valideynlərinin, müəllimlərinin sözünə qulaq asmalılar və dərslərini yaxşı oxumalılar. Biz də bir daha təbrik edirik. İnşallah böyüyəndə ali məktəbə qəbul olarsan, seçdiyin peşəyə yönələrsən və o müəllimə olarsan özündə onunla da gəlib səndən müsahibə göstərir inşallah. Bir daha təbrik edirik, uğurların bol olsun. Çox sağ olun.